Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər, hər birinizi salamlayıram. Əz dostlar, əz qardaşlar, bu günkü çəkilişimiz, bu günkü videomuz nədən ibarətdir? Bildiyiniz kimi, qardaş dövlətdə zəlzələ baş verib. Zəlzələdən minlərlə insanlar əziyyət çəkir. Xalqımız, millətimiz səfərbar olub. Türk xalqına, zəlzələdən əziyyət çəkən insanlara yardım, köməkli toplayırıq. Biz də böyük ailə olaraq bu günkü işimizi məhz bu istiqamətdə ayırmışıq. Hal-hazırda gördünüz kimi evimizdə oturub canlı yayım açmışıq. Canlı yayım vasitəsilə yardım topluyuruq Türkiyədəki əziyyət çəkən, zəlzələdən əziyyət çəkən insanlar üçün. Təxminən 1 saat 8 dəqiqə ərzində 9 nəfər tərəfindən yardım toplamışıq, əziz dostlar. Ümumi məbləğ 17500 rubl 50 Azərbaycan manatıdır. Özünüz də görsünüz. İlkin maddi dəstəyi 2000 rubl Allah verdi Gulay balamızın atası tərəfindən göndərilib. 1000 rubl Nobasibir şəhərindən Türkan bacımız, 1000 rubl Seyid Milqəfər amimiz, 500 rubl Ağzəbədi Elvin qardaşımız, qızı Elvina balanın adından 10000 rubl Şəmkirli qardaş tərəfindən, 1000 rubl Nobasibirdən Cinara bacı tərəfdən 50 manat Fransadan İmam Hüseyn aşiqi Minrubol Yaroslavdan qardaşımız, Minrubol Sum Sumarinski şəhərindən Şəmkirli qardaşımız. Bax hal-hazırda canlı yayımımızda bax bu dəqiqədə davam edir, əziz dostlar. Bu videonu da ona görə çəkib efirə qoyuram ki, inşallah sizlər də öz yardımınızı, öz dəstəyinizi edəsiniz. Bax biz bu dəqiqə bax bu dəqiqə oturub Ekran arxasında canlı yayım zamanı dəstək yığırırıq, kömək yığırırıq. Köməyimiz necə olacaq, köməyimiz hansı formada olacaq? Yəni topladığımız pullar, məsəl üçün, deyək ki, 5000 manat pul toplamışıq. Həmin pul ərzaq şəklində, yəni düyü, qənd, çay, şəkər tozu, un, piteklik, məsəl üçün, iskiəndə malı, ko, müəyyən konservləşdirilmiş mallar olacaq ki, aparıb biz də onu Bakıda və yaxud Bərdəyə gələcək maşınçı olacaq, yardım toplayacaq Türkiyə üçün həmin çəkiliş vasitəsi ilə hər zaman necə ki, olub, işimizi bax bu qaydada çəkiliş vasitəsi ilə də təqdim edəcək. Xahiş edirəm, tələsin, elə bax bu dəqiqə, bax bu dəqiqə, gəlin canlımıza sizlər də öz dəstəyinizi, öz yardımınızı edin, inşallah qardaş, dövlətimiz üçün. Allah türk xalqını qorusun, Allah Azərbaycan xalqını, türk xalqını Hər bir zaman bir-birinə mərhəmân etsin. Bu iş təbii fəlakətdir. Allah göstərməsin, hər birimizin başımıza gələ bilər. Odur ki, biz öz insanlıq borcumuzu yerinə yetirəyini inşallah.